Salam hörmətli tamaşaçılarımız. Muğan TV-nin efirində günün əsas xəbər buraxılışını istəyirsiniz. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Azərbaycan ordusu şəhid verdi. Xarici İşlər Nazirliyi məlumat yaydı. Azərbaycan ərazisində baş verən insidentin bütün məsuliyyəti Ermənistan rəhbərliyinin üzərinə düşür. Müharibədə əlil olmuş, sonradan sağalmış şəxslərə də bir dəfəlik ödənişlər verilir. Azərbaycan ordusunun raket və artilleriya qoşunları məşğələlər keçirir. Daxili İşlər Nazirliyi Aşura mərasimləri ilə bağlı vətəndaşlara müraciət edib. Yol polisi sürücülərə çağırış edib. Daxili İşlər Nazirliyi və Dövlət Sərhəd Xidməti yardımlıda əməliyyat keçirib. Effektiv hücum üçün kifayət qədər silahımız yoxdur, Aristoviç. Çin Tayvanla birləşmək üçün hərbi tədbirlər görəcəyini istisna eləməyib. Ölkəmizi Çempionlar Liqasında təmsil edən Qarabağ bugün növbəti maçına çıxacaq. İndi isə daha ətraflı. Azərbaycan ordusu şəhid verib. Sujetə baxaq. Rusiya Federasiyası sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri avqustun 3-ü səhər saatlarında Laçın rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun bölmələrinin mövqelərini intensiv atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Nəticədə müddətli həqiqi hərbi xidmət qulluqçusu əskər Kazımov Anar Rüstəmoğlu aldığı güllə yarasından şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olan hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüzündən başsağlığı verir, onlara səbir diləyir. Allah rəhmət eləsin. Bölmələrimiz tərəfindən müvafiq tədbirlər görülüb. Bəli, sujetə baxdıq. Cəmi 19 yaşında olan hərbiçimiz, əskərimiz şəhid olub və hadisə Rusiya sülh məramlarının məsuliyyət zonasında baş verib. Çox maraqlı məqamdır ki, Rusiya sülh məramları bəs bu məsələdə hansı mövqeyini tutacaq və ümumiyyətlə hansı reaksiyanı göstərəcək və hazırki vəziyyətdə Rusiya sülh məramlarının yerləşdiyi məsuliyyət zonasında belə halların baş verməsi əlbəttə ki, ilk növbədə həmən sülh məramlı kontingentin imicinə zərər vurur və bu ilk hal deyil. Dəfələrlə həmən istiqamətlərdə ordumuzun mövqeləri atəşə tutulub, müəyyən təxribatlar əl atılıb və hər dəfəsində də Rusiya sülh məramları bu məsələnin üzərindən yumşaq keçməyə çalışıb. Azərbaycan ordusu Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinə qarşı antiterror əməliyyatı keçirib. Nəticədə 4 erməni terrorçusu məhv edilib, 15-i yaralanıb. Əməliyyat çərçivəsində terrorçuların gizləndikləri sığınacaq və mövqelərə zərbələr endirilib, silah-sursat anbarları sıradan çıxarılıb. Qeyd edək ki, Rusiya Federasiyası sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri avqustun 3-ü səhər saatlarında Laçın rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun bölmələrinin mövqelərini intensiv atəşə tutub. Nəticədə müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Kazımov Anar Rüstəmoğlu aldığı güllə yarasından şəhid olub. Xarici İşlər Nazirliyi məlumat yayıb. Azərbaycan Xarici İşlər Nazirliyi qeyri-qanuni erməni silahlı dəstələrinin Laçın rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun bölmələrinin mövqelərini intensiv atəşə tutması və Azərbaycan əskərinin şəhid olmasını pisləyən bəyanatı yayıb. Məlumatda deyilir, Azərbaycan Müdafiə Nazirliyi tərəfindən məlumat verildiyi kimi 3 avqust 2022-ci il tarixində Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən Laçın rayonu istiqamətində Azərbaycan ordusunun bölmələrinin mövqeləri intensiv atəşə tutulub. Nəticədə hərbi qulluqçu əskər Kazımov Anar Rüstəmoğlu şəhid olub. Azərbaycan tərəfi dəfələrlə Ermənistana 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatla üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmədiyini və qanunsuz erməni silahlı dəstələrinin hələ də Azərbaycan ərazisindən çıxarılmadığını bəyan edib. 3 avqust tarixində baş vermiş qanlı insident bir daha Ermənistanın üç tərəfli razılaşmanı kobud şəkildə pozduğunu, eyni zamanda iki dövlət arasında münasibətlərin normallaşması istiqamətində səylərə xələl gətirdiyini nümayiş etdirir. Bu, həmçinin Ermənistanın beynəlxalq vasitəçilərin səylərinə hörmətsizliyinin göstəricisidir. Azərbaycan ərazisində baş verən insidentin bütün məsuliyyəti qonşu dövlətin torpaqlarında qanunsuz silahlı birləşmələrini hələ də çıxarmayan Ermənistanın siyasi və hərbi rəhbərliyinin üzərindədir. Azərbaycan ərazilərinin təhlükəsizliyi, sərhədlərinin bütövlüyünün təmin edilməsi üçün tərəfimizdən bütün müvafiq tədbirlər bundan sonra da davam etdiriləcək. Allah şəhidlərimizə rəhmət eləsin.
Baş Prokurorluq Şuşa şəhərinə səfər etmək istəyən vətəndaşlara müraciət ünvanlayıb. Bununla bağlı qurumun mətbuat xidməti video çarxı hazırlayıb. Baş Prokurorluğun mətbuat xidməti tərəfindən hazırlanmış videoda Şuşaya səfər etməyin qaydası ilə bağlı vətəndaşlarımıza izah verilib. Birinci Qarabağ müharibəsi əlillərinə bir dəfəli ödəmənin verilməsi mexanizmi humanist yanaşma ödənişlə təminat proqramının əhatə dairəsinin daha geniş olması prinsipləri əsasında hazırlanıb. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib. Nazir deyib ki, bir dəfəli ödəmə təkcə hazırda müharibə əlili statusunda olanlara deyil, həm də vaxtilə Birinci Qarabağ müharibəsi ilə bağlı əlilliyi olmuş, lakin sonradan sağalmış, yəni reabilitasiya olunduqdan sonra əlillik dərəcəsi hazırda olmayan şəxslərə də verilir. Eyni zamanda 1-ci Qarabağ müharibəsi əlili vəfat etdiyi halda onların vərəsələrinə də bu vəsaitin verilməsi nəzərdə tutulub. Həmçinin əvvəllər hazırki məbləğdən az ödəniş almış şəxslərə də ödəniş olacaq. Nazir bir dəfəlik ödəmə ilə təminat proqramının icrası üçün ötən dövrdə elektron sistem yaradıldığını, müvafiq məlumat bazası formalaşdırıldığını qeyd edib. Bir dəfəlik ödənişlərin elektron sistem üzərindən proaktiv qaydada həyata keçirildiyini və artıq 11 min şəxsin bu ödənişlə əhatə olunduğunu bildirib. Azərbaycan ordusunun raket və artilleriya qoşunları məşğələlər keçirir. Müdafiə Nazirinin təsdiq etdiyi döyüş hazırlığı planına uyğun olaraq raket və artilleriya qoşunlarının bölmələri ilə yeni tədris dövrünün məşğələləri keçirilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Plana uyğun olaraq həyəcan siqnalı ilə qaldırılan bölmələr daimi dislokasiya məntəqələrindən cəmləşmə rayonlarına çıxarılaraq atəş mövqelərini tutublar. Keçirilən məşğələlərdə əsas məqsəd komandir heyətinin çevik qərar qəbul etmə bacarıqlarının təkmilləşdirilməsi, eləcə də digər qoşun növləri ilə qarşılıqlı əlaqədə atəşi idarə etmək suallarla bəştibulduğu. Keçirilən məşğələlərdə əsas məqsəd komandir heyətinin çevik qərar qəbul etmə bacarıqlarının təkmilləşdirilməsi, eləcə də digər qoşun növləri ilə qarşılıqlı əlaqədə atəş idarə etmə suallarının məşq etdirilməsi və hərbi qulluqçuların praktiki vərdişlərinin inkişaf etdirilməsidir. Efirimiz davam edir. Daxili İşlər Nazirliyi Aşura mərasimləri ilə bağlı vətəndaşlara müraciət edib. Daxili İşlər Nazirliyi Aşura mərasimləri ilə bağlı vətəndaşlara müraciət edib. Müraciətdə deyilir: Əziz həmvətənlər, cari il iyul ayının 30-undan başlamış Məhərrəm ayında, o cümlədən avqustun 8-nə təsadüf eləyən Aşura günündə dini mərasimlər dini etiqad azadlığı haqqında Azərbaycan qanununa müvafiq olaraq yalnız məscid, ziyarətgah və onlara aid ərazilərdə keçirilməlidir. Mərasim iştirakçılarının təhlükəsizliyi, məscidlərə rahat gediş-gəlişi, dini ayinləri sərbəst və maneəsiz yerinə yetirmələri üçün bütün lazımi tədbirlər görülür. Eyni zamanda diqqətə çatdırırıq ki, əhalinin epidemioloji salamatlığının təmin edilməsinin zəruriliyi baxımından mərasimlərin həm də sanitariya normalarının uyğun təşkil edilməsi tövsiyə olunur. Piyadaların və yol hərəkətinin digər iştirakçılarının həyatına təhlükə yaradan tıxaclara səbəb ola bilən hallara yol verilməməlidir. İnsanların dini etiqad azadlığına dərin hörmətimizi ifadə edərək vətəndaşlarımızı bu cür müraciəti anlayışla qarşılamağa çağırır və həmçinin bildiririk ki, qeyd olunan tələb və tövsiyələr məhz hər bir şəxsin həyatının sağlamlığının, hüquqlarının, azadlıqlarının, qanuni mənafiələrinin və cəmiyyətin dinç həyatının qorunmasına xidmət edir. Muğan TV-yə baxırsınız. Yol polisi sürücülərə çağırış eləyib. Sujetə baxaq. Baş Dövlət Yol Polisi İdarəsindən sürücülərə müraciət. Baş Dövlət Yol Polisi İdarəsi sürücülərə müraciət edib. İdarədən daxil olan məlumatda deyilir: Əziz sürücülər, idarə etdiyiniz nəqliyyat vasitəsi ilə yollarda xüsusi texniki vasitələrə yaxınlaşdıqda sürəti azaldıb, daha sonra yenidən sürət rejiminə əməl etməməklə siz öz həyatınızı riskə atmış olursunuz. Unutmayın, nəqliyyat vasitəsini yüksək sürətlə idarə etmək ağır qəza ehtimalının və ölümlə nəticələnən qəza hallarının artmasına səbəb olur. Məsələn, orta sürətin hər 1 kilometr saat artması ölümcül xəsarətləri 4%, ciddi xəsarətləri isə 3% artırır. Gəlin yol hərəkəti qaydalarına riayət etməklə özümüzün və digər yol hərəkəti iştirakçılarının həyatlarına dəyər verək, deyə məlumatda bildirilir. Daxili İşlər Nazirliyi və Dövlət Sərhəd Xidməti yardımlıqda əməliyyat keçirib. Daxili İşlər Nazirliyinin və Dövlət Sərhəd Xidmətinin əməkdaşlarının yardımlı rayon ərazisində birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində yardımlı rayon sakini 2006-cı il təvəllüdlü şəxs tutularaq üzərindən 26 qram metafetamin aşkar olunaraq götürülüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, davam etdirilən tədbirlərdən narkokuryerliyə cəlb edilən yetkinlik yaşına çatmayan şəxsin İran İslam Respublikası ilə dövlət sərhədinin yaxınlığında gizlətdiyi yerdən əlavə
13 kilogram 530 gram heroin, 10 kilogram 530 gram qurudulmuş marihuana və 3 kilogram 65 gram metamfetamin aşkarlanıb. Narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən şəxs ilkin sorğuda ondan aşkar olunan narkotik vasitələri və psixotrop maddəni Əhməd adlı şəxsdən satmaq məqsədi ilə əldə etdiyini bildirib. Tədbirlərlə ümumilikdə 27 kilogram 171 gram narkotik maddə qanunsuz dövriyyədən çıxarılıb. O da müəyyən olunub ki, adı qeyd olunmayan şəxsin atası 2020-ci ildə külli miqdarda narkotik vasitələrin qanunsuz dövriyyəsini təşkil etdiyinə görə polis tərəfindən tutularaq istintaqa cəlb olunub və barəsində məhkəmə qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Yetkinlik yaşına çatmayan şəxsi narkokuryerliyə cəlb edən şəxslərin müəyyən olunması istiqamətində tədbirlər davam etdirilir. Bax, burada deyirlər, uşaq evin güzgüsüdür. Valideyndən bu əməlləri görüb, sonradan da özü də bu əməllərə qurşanıb. Xüsusilə də bu qədər, belə deyək, görün o uşağın yaşı nə qədər azdır ki, daha yetkinlik yaşına çatmayıb ki, adı belə göstərilmir ictimaiyyətə. Həmən uşaq təsəvvürün 27 kilogram narkotik vasitənin satışı ilə və yaxud deyək ki, dövriyyəsi ilə məşğuldur, alveri ilə məşğuldur. Çox, belə deyək, qan donduran bir haldır. Ukrayna Prezidenti ofisi məlumat yayıb. Effektiv hücum üçün kifayət qədər silahımız yoxdur. Sujetə baxaq. Rusiyanın geniş miqyaslı işğalının 6-cı ayındayıq və bugün Ukrayna Silahlı Qüvvələrində ağır silahlar kifayət qədər deyil. Muğan TV xəbər verir ki, bu barədə Ukrayna Prezidenti ofisinin müşaviri Aleksey Aristoviç deyib. Nəzərə almaq lazımdır ki, Ukrayna ordusu ümumilikdə 2600 kilometrdən çox sərhədi qorumalıdır. Bununla yanaşı, müdafiə qüvvələrimiz 1300 kilometrlik cəbhə xəttindən mübarizə aparmalıdır. Buna baxmayaraq, tam və effektiv hücum üçün bizim kifayət qədər ağır silahımız yoxdur. Bu lokal savaş deyil. 1945-ci ildən bəri ən böyük qitə müharibəsidir, deyə o bildirib. Aristoviç söyləyib ki, mövcud silahlarla bu qədər ciddi döyüşlərin öhdəsindən gəlmək mümkün deyil. O həmçinin qeyd eləyib ki, əgər Qərbi Avropanın hər bir ölkəsi Ukraynanı Polşa kimi qətiyyətlə dəstəkləsəydi, o zaman artıq Vladivostokda olardılar. Bəli, hazırki vəziyyətdə Ukrayna ordusuna hava su kimi hərbi texnika lazımdır. Çünki Rusiya ordusu ilə mübarizədə ola bilər hər hansı canlı qüvvə cəhətdən, belə deyək, daha yaxşı döyüş imkanlarına malik qüvvələri var Ukraynanın. Həmçinin belə deyək, əldə gəzdirilə bilən rahat tank əleyhinə və yaxud hava hücumuna müdafiə sistemləri var. Amma buna baxmayaraq döyüşçüləri qırağa kənara qoyanda təbii ki, texnika da çox böyük rol oynayır. Xüsusilə bu qədər böyük cəbhənin belə deyək, bağlanılması üçün və yaxud orada müdafiənin təşkil olunması üçün kifayət qədər çoxlu sayda hərbi texnikaya, döyüş maşınlarına, zirehli patrul avtomobillərinə, həmçinin ağır zirehli texnikaya, tanklara, PDM-lərə ehtiyac var. Həmçinin artilleriya sistemlərinə, xüsusilə də özü yeriyən artilleriya qurğularına və reaktiv yayılım atəşi sistemlərinə ehtiyacı var. Ona görə də Ukrayna ordusunda texniki cəhətdən müəyyən dərəcədə qıtlıq yaşanır və bu qıtlığın aradan qaldırılması üçün Ukrayna hakimiyyəti, xüsusilə də prezident ofisi administrasiyası ard-arda Avropa ölkələrindən qəribə, həmçinin Amerika Birləşmiş Ştatlarına müraciət ünvanlayır. Efirimiz isə davam edir. Rusiya Xarici İşlər Nazirliyinin başçısı Pelosinin Tayvana səfərinə münasibət bildirib. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov ABŞ Nümayəndələr Palatasının spikeri Nancy Pelosinin Tayvana səfərinə münasibət bildirib. Muğan TV TASA istinadən xəbər verir ki, o bu məsələdə Vaşinqtonu tənqid edib. Pelosinin Tayvana səfəri ABŞ-ın öz cəzasızlığını hamıya sübut etməsini əks etdirir. ABŞ-ın nəyə güvəndiyini deyə bilmərəm, lakin Vaşinqtonun Ukraynadakı xəttini davam etdirdiyinə şübhə eləmirəm, deyə Lavrov əlavə edib. Qeyd edək ki, daha əvvəl Rusiya Xarici İşlər Nazirliyi yaydığı bəyanatda ABŞ-ın addımlarını təxribat xarakterli hadisə kimi qiymətləndirib. Çin Tayvanla birləşmək üçün hərbi tədbirlər görəcəyini istisna eləmir. Sujetə baxaq. Çin Xalq Respublikası Tayvanla sülh yolu ilə birləşmək üçün hər şey edəcək, lakin hərbi təlimlərin tətbiqini istisna etmir. Muğan TV xəbər verir ki, bu barədə TASA Çinin Xarici İşlər Nazirliyinin Silahlara Nəzarət Departamentinin direktoru Fu Chun bildirib. Fu Chun deyib ki, Çinin mövqeyi ölkənin adı ilə sülh yolu ilə birləşmək üçün əlindən gələni etməsindən ibarətdir, lakin biz hərbi variantdan da imtina eləmirik. Xarici İşlər Nazirliyinin Silahlara Nəzarət Departamentinin direktoru belə deyib. O, hərbi ssenarinin mümkünlüyünü
bununla izah edib ki, Çin Xalq Respublikası potensial separatçılara qarşı kifayət qədər çəkindirici qüvvəyə malik olmalıdır. Bundan əvvəl Çin hərbi komandanlığı şərq zonasında Tayvan sahillərində qeyri-nüvə başlığına malik raketləri sınaqdan keçirdiyini açıqlayıb. Avqustun 2-sində Çin Xarici İşlər Nazirliyi ABŞ Nümayəndələr Palatasının spikeri Nancy Pelosi'nin Tayvana gəlişinə görə Birləşmiş Ştatların Pekindəki səfirini çağırıb və ona etiraz edib. Çin Xarici İşlər Nazirinin müavini Sefen bildirib ki, Pelosi vahid Çin prinsipini pozaraq dünyaya meydan oxuyub və qəsdən təxribat törədib. Bəli, artıq Çin rəsmiləri də aşkar şəkildə bildirirlər ki, biz Tayvanı sülh yolu ilə alınmasa, hərbi yolla öz ərazimizə, tərkibimizə qatacaq. Oranı öz əraziləri hesab edirlər, quru sərhəddə hesab edirlər və adalarda həmçinin digər sərhəd zonalarda artıq hərbi təlimlər başlanıb, geniş miqyaslı hərbi təlimlər başlayıb. Həmçinin Nancy Pelosi'nin ora səfəri, Tayvana səfəri siyasi gərginliyi bir qədər də artırıb və düşünürəm ki, Çinin bu addımları dünyanın geosiyasi xəritəsində daha böyük dəyişikliklərə gətirib çıxarda bilər. Çünki Çin öz ordu arsenalına görə dünyanın ən güclü 5 ordusundan biridir və hazırda bunu biz Rusiya-Ukrayna münaqişəsində, müharibəsində görə bilərik. Təbii ki, Tayvan daha kiçik əraziyə malikdir və düşünmürəm ki, Çin ordusu bu qədər uzun müddət çətinlik çəkəcək Tayvanı işğal eləmək üçün. Amma burada da müəyyən motivlər var. Əgər ABŞ ora öz kontingentini çıxarsa, ümumiyyətlə Çinə qarşı mübarizə aparmaqda Tayvana kömək eləsə, bax burada artıq böyük müharibədən danışmaq olar. Keçid alırıq idman xəbərlərinə. Ölkəmizi Çempionlar Liqasında təmsil edən Qarabağ bugün növbəti maçına çıxacaq. Qurban Qurbanovun rəhbərliyi elədiyi kollektiv Çempionlar Liqasının 3-cü təsnifat mərhələsinin ilk maçında doğma azarkeşləri önündə Macaristanın çempionu Ferenc Varoşu qəbul edəcək. Tofiq Bəhrəmov adına Respublika stadionunda keçiriləcək qarşılaşmanın start fiti saat 20:00-da səsləndiriləcək. Qeyd edək ki, komandalar arasında cavab oyunu avqustun 9-unda baş tutacaq. Bəli, biz də Qarabağımıza, komandamıza uğurlar arzulayırıq və həqiqətən bu mövsüm çox möhtəşəm bir performans sərgiləyir Qurban Qurbanovun yetirmələri. Bugünkü maçda da inanıram ki, bir çox şəxs, demək olar ki, tamaşaçıların 80-90% ekran qarşısında və digərləri də stadionda Qarabağımızı dəstəkləyəcək, dualarımız Qarabağladır. Neftçinin böyük ev üstünlüyü var. Rapidin baş məşqçisi belə söyləyib. Neftçi Lexiyadan tamamilə fərqli komandadır. Onların fərdi olaraq əla oyunçuları var. Xüsusən də legionerləri çox güclüdür. Muğan TV xəbər verir ki, bunu Neftçinin UEFA Konferans Liqasının 3-cü təsnifat mərhələsindəki rəqibi olan Avstriyanın Rapid klubunun baş məşqçisi Ferdinand Feldhofer deyib. Onun sözlərinə görə o Bakıdakı oyunun çox çətin olacağını söyləyir. Azərbaycan komandasının bu oyunda böyük ev üstünlüyü var. Biz uzun səfər edəcəyik, meydan sahibi deyilik və temperatur Bakıda isti olacaq. Aramızda 2 saatlıq vaxt fərqi var. Oyun yerli vaxtla saat 21:00-da başlasa da təxminən 30 dərəcə isti gözlənilir. Ümid edirəm ki, Bakıda rütubət bizə təsir eləməyəcək. Baş məşqçi 2-ci təsnifat mərhələsində Aresin Bakıda Neftçiyə qarşı buraxdığı səhvləri etməməyə çalışacaqlarını da bildirib. Bütün oyun ərzində öz performansımızı, fiziki və əqli bacarığımızı ortaya qoymalıyıq. İlk 30 dəqiqədən sonra Aris kimi Bakıda dağılmamaq çox vacibdir. Bu maçda əvvəlcə tapşırığı yerinə yetirməli, yaxşı nəticə qazanmalı və evə ideal qələbə ilə qayıtmalıyıq. Neftçi Rapidə qarşı ilk oyununu avqustun 4-ündə Bakıda, cavab görüşünü isə avqustun 11-ində Viyanada keçirəcək. Komandamıza uğurlar arzulayırıq. İndi isə hava haqqında məlumata nəzər salaq. Avqustun 4-ünə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 32-37 dərəcə isti olacaq. Bakıda gecə 24-26, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 50-55% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 35-39 dərəcə isti olacaq. Belə əziz izləyicilərimiz, bugünlük sizə çatdıracaqlarımız bu qədər. Sabah eyni vaxtda görüşənə qədər. Hələlik.